mənə inanacaq. Ona elə baxarıq. Nə varsan? Zəng eləmə. Zəngi haşladığım pula evin ikinci mərtəbəsini qaldırarsan. Özümüz düzəldərik. Hə, karbüratör da mantifona gedən şunuru yoxlayıbsa? Birincisi bunun evi iki mərtəbədir. İkincisi? Qadanalım, sən Azərselisən, bölgələrdə ikinci dəqiqədən sonra pulsuz danışırsan. Telefonu qoy qulağına, rahat danış. Başa düşdün? Yaşa! Yaxşıya inan, yeni ili Azərsellə yaşa, daha yaxşı yaşa.